Əgər siz də sahibkar və vəyin sahibi olaraq banklardan rəsmi işinizin olmaması səbəbindən kredit kartı əldə eləyə bilməmisinizsə, diqqətiniz məndə olsun. Bu göstərəcəyim addımları icra etməklə banka getmədən tam onlayn qaydada sahibkarlar üçün olan kredit kartını əldə eləyə bilərsiniz. Kredit kartını sifariş etmək üçün bir bank biznes tətbiqinin ana ekranında çıxan kredit kartı bildirişinə daxil olmaq lazımdır. Əlavə olaraq sifarişlər bölməsinə də keçid edib kredit kartı seçimini etməklə göstərəcəyim əməliyyatı icra etmək mümkündür. Açılan ekrandan alış-verişlərdə 40 günədək güzəşt, 100% nağdlaşdırma və partnyorlarda 24 aya qədər taksit imkanı olan bir bank biznes kredit kartının şərtləri ilə tanış olub sifariş et düyməsini sıxdıqdan sonra biznesimizin fəaliyyət sahəsi və alt fəaliyyətini daxil eləməliyik. Bu zaman sistem avtomatik olaraq bizim maliyyə göstəricilərinə uyğun kredit kartı limitini ekranda gördüyünüz formada təklif eləyəcək. Məsələn, mən mənə ayrılan maksimum kredit limitini seçib, bu arada bu məbləğ sizdə fərqli ola bilər. 10 min manata qədər dəyişir. Bundan sonra davam et düyməsini sıxaraq növbəti bölmədə biznesimin yerləşdiyi şəhəri və ünvanı qeyd eləyirəm. Daha sonra isə mobil nömrəmi yazaraq yenidən davam et düyməsini sıxıram. Açılan yeni bölməyə iki ailə üzvü və ya yaxın qohumumuzun əlaqə nömrəsini yazıb daha sonra kartın təhvil alınma üsulunu qeyd eləməliyik. Burada istəsək filialdan özümüz yaxınlaşıb götürə və ya əgər Bakı, Sumqayıt və Abşeron ərazisində yaşayırıqsa, tam pulsuz formada kuryer çatdırılmasından faydalana bilərik. Məsələn, mən kuryer seçimini edib çatdırılma məlumatlarını yazaraq sifarişin qəbulu üçün şəxsiyyətin biometrik təsdiqlənməsi bölməsinə gəlirəm. Bu bölmədə isə biometrik yoxlama üçün başda seçimini edib 10 saniyə ərzində görüntümüzü qeydə almalıyıq. Yoxlanış baş tutduqdan sonra kredit kartı müqaviləsi üçün bizə sənədlər təqdim olunur. Bu sənədlərlə tanış olub imzala düyməsini sıxdıqdan sonra nömrəyə göndərilən iki mərhələli təsdiq kodunu daxil etmək isə kifayət eləyir ki, kredit kartı üçün sifarişimiz qəbul olunsun. Bu qədər sadə. Gördüyünüz kimi artıq bir neçə dəqiqə ərzində tam pulsuz və onlayn formada sifarişi tamamladıq. Artıq bundan sonra qeyd etdiyimiz tarixdə nəzərdə tutulan kredit limiti ilə kuryer kartımızı bizə çatdıracaq. Qeyd edim ki, sifarişi yaratdıqdan sonra tətbiqdən sifarişin statusunu izləmək kimi bir imkan da var. Belə dostlar, ümid eləyirəm bu məlumat rəsmi iş yeri olmayıb, amma sahibkar olaraq fəaliyyət göstərənlər üçün faydalı oldu. Odur ki, videonu sahibkar olub kredit kartı əldə eləmək istəyən dostunuzla bölüşməyi unutmayın.